Ukraynanın müdafiə naziri Andrey Taran Avropa Parlamentində çıxışı zamanı Rusiyanı Kırımda nüvə silahı yerləşdirmək niyyətində olduğunu deyib. Kanal 13 Qafqaz İnfo'ya istinadən xəbər verir ki, Taran bunu sübut edəcək dəlillər ortaya qoya bilməsə də iddialarını belə səsləndirib. Kırımın infrastrukturu potensial nüvə silahlarının yerləşdirilməsi üçün hazırlanır. Yarımada da nüvə silahlarının olması hərbi siyasi və hüquqi xarakterli problemlər yaradacaq. Rusiya Ukraynanın milli təhlükəsizliyinə də təhlükə yaradır. Taran Ukraynaya göstərdikləri dəstəyə görə Avropa dövlətlərinə təşəkkürünü bildirib. O, ölkəsinin Rusiya sərhədçilərinin Ukrayna sərhədləri yaxınlığındakı hərəkətliliyindən narahatlığını da vurğulayıb.